Gece gündüz biz bir tibb işçisi olarak bu fırmanı fəxirlə, şərəflə əynimizə giyinlikdə, o klinikada, o xəstələrdə necə təmasda oluruq? Kanalımıza müraciət edən Asim Rüstamov bildirir ki, o yeni klinikada kiçik tibb işçisi işləyir. Artıq 2 aydır ki, COVID-19 xəstələrinə xidmət göstərənlərə ayrılan pulu ala bilmədiyini, COVID-19 xəstələrinin olduğu bölmədə çalışdığını və onunla birgə digər tibb işçilərinin də maaşlarının gecikdirildiyini və bir aydan bir maaşlarının verildiyini deyir. Şikayətçi aidiyyatı qurumlara müraciət edərək, onların maaşlarının 2 ayının birdən verilməsini xahiş edir. Salam, mən Rüstəm Abbasi, Melbur Soğlu. Yeni klinikada koronavirus, pandemiya 19-da çalışıram. Kiçik tibb işçiyəm. Kiçik tibb işçisinə olmana baxmayaraq, mən də həkimlərimizlə, tibb bacıları ilə, üzr istəyirəm ifadəmə görə ilk öncə bizim klinikada çalışan xəstə baxıcılarıdır, xadiməçilərdir. Gecə gündüz biz bir tibb işçi olaraq bu fırmanı fəxirlə, şərəflə əynimizə giyinlikdə, o klinikada, o xəstələrdə necə təmasda oluruq, onların sağalıb, yenidən sevdiklərinin, ailələrin yanına dönməsi üçün əlimizdən gələn, əlimizdən edə biləcəyimiz nələr varsa edirik. Biz işimizlə hər zaman özümüzlə fəxr edirik ki, biz bu sahədə işləyirik, biz bu sektordə çalışırıq. Azərbaycan ən gözəl, ən böyük, ən dəbdəbəli yeni klinikada işləyirik. Və mənim uzun-uzun danışıb zamanınızı almaq istəmirəm. Mənim şikayətim, mənim istəyim onunla bağlıdır ki, üzümü tuturam buradan icbari tibbi sığortanın rəhbərliyinə. Onlardan artıq dərəcədə xahiş edirəm. Bizim aprel-may ayının 2 aydır pandemiya 19 bizim üçün ayrılmış pandemiya 19 maaşını, əmək haqqının verilməməsi ilə bağlıdır mənim istəyim. Bu çəkilişi etməkdə məqsədim odur ki, aprel-may ayının maaşını köçməsini istəyirik. Bu istəyi tək istəyən mən deyiləm. Məndən başqa da yeni klinikada çalışan bir çox işçilər var. Həkimlərimiz var, tibb işçiləri, həkimlər var, tibb bacısı var, xəstə bacısı var, xadimətçisi var. Mənim kimi kiçik vəzifədə çalışan porterlər var. Yəni mən artıqca xahiş edirəm. Bizim maaşların köçülməsi ilə bağlı məsələyə baxılsın. Bizim 2 aydır maaş almırıq, iyun ayındayıq. Bir ayın maaşını verirlər, bir ayın maaşı qalır. O aldığımız bir ay maaşı biz bankların kreditlərini verək, evimizə, ailəmizə lazımı bazarlıqları mı eləyək, sərmayəyə mi xəzləyək, yoxsa özümüzə ailə uşaqlarımızı aç saxlayıb bankların faizdən kreditlərini ödəyək. Çox xahiş edirəm sizdən, icbari sığortanın rəhbərindən üzmü tuturam və sizdən dönə-dönə xahiş edirəm. Bizim əmək haqqlarımızı hissə-hissə verilməsin. Bizim əmək haqqlarımızın 2 ayını bütün verilməsini xahiş edirik. Digər məsələlər var ki, onlara da bizim klinika kimi gecikmə olur. Necə ki, 2 ayını saxlamışsınız, digər klinikalar veriləndə 2 ay birdən verilir, xahiş edirik. Bizim də maaşı verəndə 2 ayını birdən verin ki, bizim də klinikada işçilər, əməkdaşların gözü yoldadır, o pulu gözləyir. Allah biz də sevinir, biz də sizə təşəkkür edirik, minnətdarım.